Salam. Elə həm də salam at. Bəziləriniz deyəcəksiniz ki, salam at sonda olur. Ancaq bu salam atdır, salam at deyil. Verilişə ona görə salamdan başladım ki, salamlaşma həm siftənin fərzidir, həm də son günlərdə böyük vəzifəsi, Çinində rütbələri olsa da, bir andaca qamarlanaraq cəza evlərinə atılmaları səbəbindən, bağda ərik qurtaranda salam əleyki də qurtardı, qorxusu yaşayan məmurlara məqsədimi. Salamın əriksiz də verildiyini anımsatmaqdır. Beləliklə, Kanal 12 nefrində bumerang verilişini izləyirsiniz neft-qaz ölkəsinin kasıb sakinləri. Əziz izləyicilər, sizdən rica edirik ki, verilişimizi mütləq şəkildə sonacan və sonunacan izləyib və elə bu anda bəyənəsiz. Kanal 13 xalqın kanalıdır və gerçəklərin ünvanıdır. Gerçəkləri eşitmək isə hər kəsin haqqıdır. Studiyada Arzu Sayadoğludur. Sizə günlərdir üzərində çalışdığım, indiyədək həyatımın və televiziyamızın ən dərin və önəmli araşdırmalarından birini təqdim edirik. Xəbərlərə istinadən etdiyi açıqlamasında millətə qənaətçil olun, uşaq böyüyəndə onun təzə paltarını balaca uşağa geyindirin məsləhətini verən və məlumata görə qolunda 203 min avro dəyərində saat taxan keçmiş millət vəkili Hadı bəyin varidatından danışacağıq. Ön anons olaraq bildirək ki, o Hadı bəydən ki, xalqa ayda 180 manatdan dolanmaq olar öyütünü verən, ancaq öz maaşının azlığından giləylənib onu 4000 manata dək yüksəltdirir. Müsavatı açıqlamasında özü etiraf etmişdi. Əgər vətəndaş yaxşı yaşamaq istəyirsə, çox işləməlidir. Fikirlərini səsləndirib, sonra isə təhqir edilməkdən yorulmuşuq açıqlamalarını verir. Bu arada Hadı müəllim, vətəndaş demişkən, vətəndaşlar üçün iş var ki və dünyanın heç bir yerində duran insanlara pul verən yoxdur. Bu, ələ baxımlılıq, tənbəllik yaradır, deyə etiraz edən Rəcəbli bəy xalqımızı qənaətə səsləyərək, pletkanı yandırıb pəncərəni açırlar, deyən 60-a yaxın nəhəngli, kiçikli əmlakı, şirkəti, MMC-ləri və ticarət biznesi sahəsində vətənə xidmətə görə medalları olan Rəcəbli Hadı bəy, şəhid ailələrinə müavinətlərinin artırılması mümkün deyil deməsi ilə bir vaxtlar etirazlara da səbəb olmuşdu. Bir vaxtlar sosial şəbəkələri qapatmaq təklifini irəli sürən Hadı bəyin əmlakları ilə bağlı bilgiləri ötən dəfəsində də bildirdiyimiz kimi Yeni Media, Yeni Avaz, Abzas Net, Cam Az, Meydan TV və s. kimi digər media orqanlarına istinadən təqdim edirik. Xalqı gəldikdə ayda 180 manatla dolanmaq olar, deyən YAP-ın siyasi şurasının üzvü Hadı Rəcəbli, dediyi 180 manatla özü nəinki bir ay dolanar, həmin pulu bircə dəfə çölə çıxmasında cibinə qoymağa belə utanar sanıram ki. Çıxışları ilə gündəmi bomba kimi partladan Hadı bəyin Space TV-də etdiyi etirafına görə Şüvalanda bağ evinin olmasını bildirmişdi. Həmin telekanalda aparıcının obyekt və əmlaklarla bağlı sualına, dolayısıyla cavabına görə isə Hadı bəyin qardaşının, yaxın qohumlarının adına obyekt, əmlak və ya digər nəsnələri var. Deputat qatıldığı həmin proqramda açıqlamasında oğlunun adına obyektlərin, mülklərin olmasını etiraf etməklə yanaşı, jurnalistin deyirlər sizin istirahət eviniz var cümləsinə isə oğlunun və oğlanlarının adına yanacaq doldurma məntəqəsinin, əmlakının və s. var olmasını dolayısıyla cavablandırmışdı. Adəmi Adəm eləyən parədir, parəsiz Adəmin üzü qarədir deyirdi rəhmətlik Sabir babamız. Bu minvanla Hadı bəy də parəsiz qalmaq istəməyib və görün nə qədər ailə şirkətləri, MMC, otel, şadlıq sarayı, lüks mənzilləri, villaları varmış adamın. Yeniavaz.com xəbər verir ki, araşdırmaçı jurnalist Cavanşir Həsənli fotofaktlarla Rəcəblinin ailəsinə məxsus şirkətlərin siyasını paylaşıb. Sabirə dönərsək, qoy nə əslin, nə cavabətin olsun, nə nacibanə halətin olsun. Ta ki var əldə 5,5 quruşun, mötəbərsən gözündə əşrafın, deyirdi. Nəcabət, qohum əqraba adına şirkət keçirməyə adam qoymayan Hadı bəyin həmin ailə, yəni əqraba şirkətlərinin siyahısı. 1. Məkan kiçik müəssisəsi, təsisçisi Hadı bəyin həyat yoldaşı Mehriban xanım, H.
heybət qızı Rəcəblidir. 2. Mos Komers və ya Kaversum, məhdud məsuliyyətli cəmiyyəti. Yəni burada ikisini bir yerdə dedik təbii ki, hər ikisinin təsisçisi Hadı bəy Rəcəblinin oğlu Tural bəy Rəcəblidir. 4. Aptust, məhdud məsuliyyətli cəmiyyəti, onun da təsisçisi Hadı Rəcəblinin bacısı xanım Rübayəl Rəcəbova Musa qızıdır. Şerif R, məhdud məsuliyyətli cəmiyyəti. Onun təsisçisi kim olsa yaxşıdır sizcə? Hadı Rəcəblinin yenicə daha yüksək vəzifəyə qaldırılan qardaşı İqbal bəy Rəcəbovun oğlu Rüstəm bəy Rəcəblidir. 6. Veravul məhdud məsuliyyətli cəmiyyəti. Bu MMC-nin də təsisçisi Hadı bəyin qardaşı oğludur təbii ki. 5-i böyük MMC-lərdir eşitdiklərinizin, ey cəmaat. Və jurnalist Cavanşir bəy Həsənli bunun tam siyahı olmadığını qeyd edir. Əgər vətəndaş yaxşı yaşamaq istəyirsə, çox işləməlidir, deyən Rəcəblinin biznes imperiyası bununla bitirmi sizcə? Əlbəttə yox. Qazaqlılar demişkən, pişqıl-mışqıllardan keçirik nəhənglərə. Biləsiniz ki, Azərbaycanı 1 milyard 600 milyon əhalisi olan Çinlə müqayisə edən Hadı Rəcəbli, yəni Hırrı, APA TV-yə açıqlamasında narahat olub, Çində uşaq pulu deyilən məfhum yoxdur. Əksinə, 2 və daha çox uşaq olanda onlardan vergi tutulur, demişdi, xatırlayırsınızsa. Bakıda 4, Sumqayıtda isə 1 DNS adlı komputer mağazasının deputatın ailə üzvlərinə məxsus olduğu ilə bağlı cəmaat saytında məlumatlar yazılıb. Bütövlükdə DNS-in tərkibində ən azı 7 mağazanın olduğu bildirilir. Söylədiklərimlə oldu 7, 6-sı MMC-lərlə birlikdə yuxarıdaydı, oldu 13. Meydan TV-də 2015-ci ildə yayımlanan məlumata görə isə Hadı Rəcəblinin oğlanlarından biri Üsal Rəcəbli bəy Həyat Beynəlxalq Humanitar Təşkilatının prezidentidir. Beynəlxalq ey özdə. Nə zamansa siz Həyat adlı bu təşkilatdan humanitar yardım almışsınızmı? Hadı Əfəndinin Bakının mərkəzi Nicami küçəsində 2 brend geyimlər mağazası, sahil metrosunun yaxınlığında 3 ticarət obyekti arendiyə verilib. Məlumatlara görə oldu 19. Nizami küçəsində 4 otaqlı mənzilində deyək ki, olsun 20. Bakıda Bağ evi, oğlunun 6 saylı istirahət mərkəzi və Lənkəranın mərkəzində Mayak ateli var. Oldu 23. Mətbuatın yazdığına görə 1920-ci il aprel işğalından sonra milliləşdirilən bu bina uşaq xəstəxanası kimi fəaliyyət göstərir və minlərlə xəstə uşaq üçün ikinci ev olub. Nə bədbəxt ki, keçmiş bolşevikçi, indiki yapçı Hadı Rəcəbli tərəfindən bu uşaq xəstəxanası ikinci bir işğalını da görəcəkdir. Az öncə dedi yaxı, adamın uşaqlara münasibəti onlara uşaq pulu verilməsinə münasibətindən bəllidir. Bu azmış kimi orada aşağı mərtəbəni də zaminbank edib Hadı bəy. Oldu 24. Lənkəran Şadlıq Sarayı, həmin şəhərdə istirahət, sağlamlıq sanatoriyasında deyirik və Badamdarda həmçinin Lənkəranda villasının olması elə eyni zamanda Hüseyin Cavid prospektində 2 mənzilinin olduğunu da bildirək tamamlansın. 30 olsun. Var dövlətini 1 milyarda satdırmadınsa onun nə faydası var ev vəzifənin? İcazə verin sizdən soruşum. Lənkəranın ən böyük istirahət mərkəzi kimindir sizcə? Videonun altına fikirlərinizi yazarsınız, lütfən. Dünyanın heç bir yerində duran insanlara pul verən yoxdur. Bu, ələbaxımlılıq, tənbəllik yaradır, deyən Hadı bəy bu sadaladıqlarımızdan başqa aptiklərə, restoran, hovuz, kottej, otel və sanatoriyalara sahibdir. Adam dincəlməyi çox sevir axı, dəfələrlə villada dincəldiyini, esuntikidə bulunduğunu özü etiraf edib. Az öncə bildirdiyimiz bax, bu son 4 obyekti isə Palıdlı və sahil istirahət komplekslərinin tərkibinə daxildir. Bunu da bildirək, sayları 35-i keçdi. Nəhəng ərazisi olan Palıdlıya Titakin də deyirlərmiş. Tutağın hərif dəyişikliyi etdikdə Titanikdən Nikatinə qədər vara bilərsiniz. Palıdlı və ya sahil. Əyləncə kompleksləri. Adamın bu qədər obyekti, malı, mülkü, əyləncə kompleksi varkən, bircə də utanma kompleksi olsaydı da, bu qədərinə gərəyi qalmazdı. Xatirinizdədirsə, Rəcəbli Modern Aza açıqlamasında 18 yaşadək bütün təbəqələrdən olan uşaqlara uşaq pulu verilməsi doğru deyil, fikirlərini səsləndirmişdi.
Uşaq pulu bərpa olunsa, varlı kasıb hamıya bu müavinət verilməlidir, deyən keçmiş millətin vəkili hər kəsə müavinət verilməsinin əleyhinə olmuşdu bununla da. Bəlkə elə bu səbəbdən də sonralar seçici görüşünə seçicilərin az gəldiyini görən keçmiş deputat iştirakçıların sayını artırmaq üçün Photoshop'a başvurmuşdu və bu hilədən istifadə etmişdi. Mətbuatın yazdıqları bunlardır. Davam edirik. Hazır olun, siyahını yarıdan ötə hələ yenicə keçmişik. Ədalətli olub, ötən verilişimizi izləməyənlər üçün qısaca xatırladarsaq, yanacaq doldurma məntəqəsi 36-cı Univermağı klinikası bir şəhər böyüklüyündə 100 hektarlarla ərazisi və cənub bölgəsində mənzillərini də söyləyək ki, olsun 39-40. Ey başı dəyən əhli, qolları qandallı, ayağı çarıqlı Azərbaycan xalqı. Arzu Sayadoğlunun təqdimatında bumerang verilişini izləyirsiniz. Xalqın kanalı olan Kanal 13-ə baxırsınız. Xalqımızın açıqlamasında ən bacədə dolanmaq, halallıqla yaşamaq lazımdır, deyən Hadı bəy qeyd və iddialara görə Lənkəran Şəhər Maliyyə İdarəsi binasının Viva Desert, Dr. Kong brendlərinin də sahibi imiş. Oldu 43. Qızlarından birinin bağçalar şəbəkəsinə sahib olmasını da desək, olacaq 44 və tanınmış blogger Mehman Hüseynov özünün etdiyi araşdırmaları zamanı bildirmişdi ki, bizim haqqında danışdığımız bu Hadı bəyin Bakıda da Rəşid Behbudov küçəsində mahnı teatrı ilə üzbəyüz olan binanın altında çoxlu sayda obyektləri var imiş və onları da icariyə verməklə para qazanır. Çoxlu sayda özü də Bakının da mərkəzində. Mehman Hüseynov həmçinin araşdırmalar zamanı Rəcəblinin Lənkəran şəhərində isə bir neçə evinin və doğulduğu Verabul kəndində isə böyük villasının olduğunu da bildirmişdi. Bunlar bilinənlərdir, ey cümlə əhali. Aranızda Hadı bəyin banklarda milyonları, sığorta pulu kütləsi, əmanəti varmı? Deyə soranlarınız varsa, gəlin bunu Əlahəzrətin özünə buraxaq deyirəm. Bu ultra lüks sərvət xanədanlığından sonra deyə bilərik ki, vaxtı ilə Balabay müəllimdən danışan Rəcəbli hazırda Ağbəniz, ağ ətli yekə bəylərdən biridir. Məlumata görə 73 yaşlı Hadı müəllimin biznes qalaktikasını oğlu Tural bəy idarə edir. Şəhid ailələrinə pul verməyə gəldikdə xəsislik edib, o qədər verə bilmərik etirazını edən Rəcəbli Hadının təkcə bir verilişdə 60-a yaxın ticarət, biznes obyektinin, əmlakının və ya MMC şirkətlərini araşdırdıq. O, 2007 və 2017-ci illərdə dövlət başçısı tərəfindən şöhrət və ikinci dərəcəli vətənə xidmətə görə ordenlərlə təltif edilib. Bu arada Hadı müəllimdən soruşmaq lazımdır ki, necə oldu ki, fəhləlikdən yüksək vəzifələrə qalxdınız? Sualı Hadı bəyin özünə buraxıb, sualımızdan adlayıram deputatın fikirlərinə. Təhqir edilməkdən yorulmuşuq, deyən Hadı bəy, əlinə silah alıb, erməniyə güllə atan, canını vətən uğrunda qurban verən şəhidlərə gəldikdə isə, şəhid ailələrinə deyilən qədər müavinət verilsə, o zaman Qarabağ əlilləri də müavinətlərinin artırılmasını istəyəcək. O cümlədən başqa kateqoriyadan olanlar da, bu isə mümkün deyil, deyə bu qrupdan olanların pul yardımı almasının da əleyhinə getmişdi. Gördüyünüz kimi, bu ölkədə ən yaxşı yaşamağa layiq olanlar şəhid ailələri və Qarabağ əlilləri olmalıdır. Ancaq yapçı adam bu beyni ilə vətən üçün canını verənlərə əlinə silah alıb erməni ilə savaşanlara belə aşağılayıcı qiymət verir. Dəyərli izləyicilər, onların əleyhinə gedir. Elə yəqin tam da bu səbəbdəndir ki, Hadı Rəcəbli əskər ölməlidir, bu qədər şişirtməyin, deyə əskərlərimizi ölümə layiq bilmişdi. Sizə sual edirəm, əskərimizə bu dənli ölməlidir təfəkkürünün erməni düşüncəsi ilə bir fərqi varmı? Ermənilər də bizim əskərin ölməsini istəyir, Hadı Rəcəbli də. Sualı sizə buraxıram. Adam Azərbaycanda ilk siyasi elmlər namizədi, siyasi elmlər doktoru ilk siyasi elmlər doktoru və professor imiş. Küçə təmizləyən qadınlar 3 saat işləyib 300 manat maaş alır. Bu, ən yaxşı iş yeridir, deyən keçmiş deputatın qızı Ülviyyə xanımın məlumatları əsasən şəhərdə uşaq bağçaları, digər qızı isə şəhərdə məşhur klinikalardan birinin sahibidir. Özünüz qiymət verin. O, həm də Azərbaycanda Dövlət Pedagoji Kollecinin sədri, yapçı Nurlana xanım Əliyevanın gəlinidir.
Yeri gəlmişkən, mətbu xəbərlərə görə Rəcəblinin xanım qızı, dosent, oğlu isə fəlsəfə doktorudur. Son aylarda mətbuatdan oxuduq ki, Hadı Rəcəblinin oğlu Vüsal Rəcəbli energetika nazirinin müşaviri təyin edildi. Bu, azmış kimi, yüksək vəzifələr sizindir, deyərcəsinə 4 gün öncə də qardaşı İqbal Rəcəbli Lənkəran şəhəri üzrə Maliyyə İdarəsinin sədri vəzifəsindən yüksəldilərək 24 saylı regional xəzinədarlıq idarəsinə rəhbər gətirildi. Bir adama 12 ildən artıq pensiya verilməsinin əleyhinə olması təklifi ilə çıxış edən Rəcəbli bəy bununla 180 manata layiq bildiyi xalqa öz haqqı olan pensiyasını da çox görmüşdü və təklifini öz aləmində Azərbaycan xalqının orta yaşının qadınlarda 78,5 yaş olmasını, kişilərdə isə 77,4 olması ilə izah etmişdi. Nə qəribədir ki, o özü təqaüd yaşını keçmiş olsa belə 73 yaşında da deputatlıq kreslosunda əyləşirdi. Xalqa qanun kimi təklif etdiyini özünə rəva bilməyərək 73 yaşında deputat kimi vəzifəsini icra edirdi. Bir də ki, indiki Azərbaycanda gənc yaşında səni işə almırlar ki, təcrübən yoxdur. Orta yaşın olanda deyirlər ki, yaşın 35-i keçib. Hələ mən 50-dən danışmıram ki, Azərbaycan gerçəkliyində həmin adamlara qoca, qartıyıb deyərlər. Xalqa heç kim sahib çıxmaq istəmir və işsiz qoyulan 60-lı yaşlarında olan xalqın ümidi hökumətdən alacağı təqaüdə qalır. Onu da hadı kimisilər 60-dan 70-ə qaldırmaqla əngəlləməyi planlayırlar. Nə deyim? Yenə mi təkrarlayayım? Demişdim axı. Ey Dəccalabad ölkəsinin sakinləri, hoqqabazlar başınıza oyun açır. Biləsiz. Bumerang heyəti olaraq araşdırdıq ki, sən demə hadı bəyin rəqqaslığı da varmış. Restoranda əlini rus qadınının belinə keçirib, yellənə-yellənə Anna Germanın mahnısının sədaları altında rəqs edən və sözlərinə görə şəxsinə edilən tənqidlərə dözməyən Rəcəblinin bəlkə də demokratiya deyil, demografiya ilə arası yaxşı deyilmiş və doğuş, uşaq istehsalı ilə bağlı əhalinin sayının az artmasından gileylənmişdi və parlamentdəki çıxışında bu məsələyə toxunmuşdu. Nə əcaibdirsə, vətəndaşa pul verməyə, əmək haqqına gəldikdə buna etiraz edən Hadı bəy uşaq artımına hə deyir. Onun bu sevişmə, uşaq bolluğuna yaxşı yanaşma təklifi öz daxili xarakterindənmidirmi sizcə bilmirik. Uşaq pulunun əleyhinə danış, sonra da uşaq doğulmasına çağırış et ki, əkin, tökün, becərin, ey cəmaat. Daha sonra isə uşaq az doğulanda özün uşaq əvəzi, mənə deyilən söhüşlərin hamısı geri qayıdır, de. Arzu Sayadoğlunun təqdimatında Kanal 12 izləyirsiniz. Yeri gəlmişkən, jurnalistika fəaliyyətimlə yanaşı, bu meyran verilişində ilk dəfə olaraq sizə deyim ki, dərin elmi araşdırmalarımı da maraq edənləriniz varsa, sizi YouTube-dakı Yüksək Düşüncə adlı elmi kanalıma dəvət edirəm. Orada əsrarəngiz mövzuları izləyə biləcəksiniz. Verilişə dönərsək, deputatlığı dönəmində Əmək və Əhalinin Sosial Siyasət Komitəsinin sədri olsa da, tam tərsinə, kasıblar üçün ünvanlı yardımlar haqqında, həmçinin şəhid və qazi ailəsi, uşaq pulu, pensiyaçılarla bağlı bir kateqoriya demədən millətin, özü də vəkili ha, dediyi kimi hər kəsin, hər təbəqənin pul almasının əleyhinə olması ilə yaddaşlara qazınıb Hadı bəy. Taliyin ona qiyməti imiş ki, o ömrünün sonuna can millətin vəkili ola bilmir və bu ilin fevral ayında keçirilən seçkilərdə dırnaq arasında namizədlər arasında ən çox səs toplayan olsa da, Mərkəzi Seçki Komissiyasına daxil olan şikayətlər də nəzərə alınaraq, həmin qurum tərəfindən dairə üzrə seçki nəticələri ləğv edilmişdi. Dərmanların baha olduğu ölkəmizdə neçə-neçə xəstənin pulsuzluqdan xəstəxanaya alınmaması səbəbindən ayağı üstə can verməsindən bixəbərmiş kimi milyonçu, bəlkə də milyarder deputat həkimə şirinlik vermək rüşvət deyil, deyir. 74 saylı Lənkəran kənd seçki dairəsindən deputatlıq vəzifəsini icra edən Hadı bəy, simvolik olsa da elə 74 yaşının astanasında öyrəşdiyi 25 illik vəzifəsinə bay-bay deyərək vidalaşmalı olub. Tarixin ironiyasına baxın ki, Rəcəbli tam da bu ilin Rəcəb ayında, fevralında kreslosu ilə vidalaşır və bu, bəlkə də Rəcəb sözünün anlamında olduğu kimi Allahın ona tanıdığı bir şansdır. O ay ki,
Həmin ayda tövbə, diləmə, bağışlanma istəmə, ləyaqət və şərafət əldə etmə, yaltaqlıqdan və hər bir eybəcərlikdən müalicə olunma aydı. Səhifələrlə, məlumatlarla, günlərlə araşdıra bilərik. Amma Rəcəbli bəyin vəzifəsindən uzaqlaşdırıldıqdan sonra bu müqəddəs ayı fevralda dəyərləndirib, dəyərləndirmədiyini bildirik. Dəyərli izləyicilər, sonda bildirək ki, biz verilişimizdə Saray yazıcısı adlandırılan Anarın əsərindəki kimi Ağ Qoç, Qara Qoç axtarışında deyilik. İstinadlarla hüquqi və mətbu peşə borcumuz olan ictimaiyyəti marifləndirmək görəvimizi icra edirik. Hər kəsə xalq və tarix qiymət verir, sözlərinə və əməllərinə görə. Verilişimiz yekunlaşmaq üzrədir. Daşınan milyonlarınızdan, dağıdılan pullardan halı oldunuz, elə həm də halsız. Sonda sizə sual. Yekunlaşan mat realdır. Bəs bu gedişlə mat realdır? Yəni, Hadı bəy bütün olanlara mat qalıbmı ya deyil?